Həbsdə olan sabiq deputat Hüseyin Abdullayeva qarşı yeni cinayət işi açılıb. O, bu dəfə cinayət yolu ilə əldə edilmiş pul vasitələrini legallaşdırmaqda ittiham olunur. Məlumatı onun vəkili Rəsul Cəfərov Qafqaz Info saytına təsdiq edib. Qeyd edək ki, Hüseyin Abdullayev 2018-ci ildə 6 il müddətinə azadlıqdan məhrum edilmişdi. Həmin müddət gələn ay başa çatırdı. Binəqədi rayon məhkəməsinin qərarı ilə yeni cinayət işinə görə onun haqqında 4 aylıq həbs qətimkan tədbiri seçilib.